Şirvanda silsilə oğurluq edən 6 nəfər şəxs saxlanılıb. Şirvan şəhər ərazisində sement və armatur istehsal edən MMC-nin nümayəndəsi dekabrın 27-sində Şirvan şəhər polis şöbəsinə ərizə ilə müraciət edərək cari ilin sentyabr ayından dekabrın 26-sına qədər olan müddət ərzində Şirvan şəhərində yerləşən zavodlardan birinin həyətindən ümumi dəyəri 19.440 manat olan dəmir, əlvan metalların və istehsal avadanlıqlarının naməlum şəxs və ya şəxslər tərəfindən oğurlandığı barədə məlumat verib. Şirvan şəhər polis şöbəsinin əməkdaşlar tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən şəhər sakinləri 19 yaşlı Müseyib Zeynalov, 22 yaşlı Süleyman Ağayev, 28 yaşlı İsmail Əmənov, 24 yaşlı Tural Yusifov və yetkinlik yaşına çatmayan 2 nəfər şübhəli şəxs qismində saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri cinayət əməlini etiraf ediblər. Səbəbsizlə oğurluğa gitmişsiniz. Sizin tərəf. Adınız nədir? Zeynalov Müseyib. Nədir? Necə yığılmışsınız? Qabaqsanın fikirləşdim ki, nə tərzilər, qabaqın axranla danışdım, sonra uşaqlarla danışıb gəldik. Axran kim idi? İsmail. Oğradığım şeyləri sata bilmişsiniz? Satmışam. Kimə satmışsınız? Metallama satmışam. Metallama. Nə qədər bu əldə vermiş? Xərcləmə. Xərcləmişsiniz yoxsa? Xərcləmişsiniz. Ara xərcləmişsiniz? Yox. İyi İsmail. Bəs bilirdiniz ki, bu cinayət əməlidir, oğurluq əməlidir. Həbs oluna bilərsiniz, fikirləşmirdiniz. Bir işiniz olur, səhər orada etibar edə bilər, sən də əlbir olursan oğurlarla. Nədən əmək qalmırdı, onu işləyirdin bəs? Alırdım. Nə qədər əmək qalırdı? 380 olur. İşiniz olur ki, sən belə yola yaratdın, sən orada etibar edə bilər, mühafizə qaldırlar. Danış da necə olur? Nəhsün zorluna gəl. Nəhsün? Bəli. Şirvan şəhər arasında sement və armatur istehsalına MMC-nin nümayəndəsi 27 dekabr 2019-cu il tarixli Şirvan şəhər polis şöbəsinə ərizə ilə müraciət edərək 2019-cu il sentyabr ayından dekabr ayına qədər olan zaman ərzində MMC-nin həyətində müxtəlif dəmir və əlvan metalların naməlum şəxs və şəxslər tərəfindən oğurlandığını bildirmişdir. Keçirilmiş təxirəsalınmaz istintaq əməliyyat tədbirlərinin nəticəsində müəyyən edilmişdir ki, Şirvan şəhər sakini Zeynal Müseyib Azərovlu 2019-cu il sentyabr ayından 26 dekabr 2019-cu il tarixinə qədər müxtəlif vaxtlarda tanışları Ağayev Süleyman Əlioğlu, Əmənov İsmail Vəli Qismətoğlu, Yusufov Tural Rasimoğlu və 72 yaşına çatmayan 2 nəfər şəxslə qabaqcadan əlbir olub bir qrup şəxs halında cinayət əlaqəsinə girərək MMC-nin həyətinə qanunsuz daxil olub, orada saxlanılan əlvan və dəmir metalları oğurlamışlar. Qeyd olunan şəxslər törətdikləri cinayət əməllərinə görə tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 177.2.3-cü maddələri ilə şübhəli şəxsində tutulmuşlar. Hazırda faktla bağlı tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 177.2.3-cü maddələri ilə istintaq aparılır.